Öz hərbçiləriylə Rusiyanın işğalçı siyasətini dəstəkləyən Çeçenistan lideri Ramzan Kadrov etiraf edib ki, Kiyevdən geri çəkilmələrinə baxmayaraq Ukraynanın paytaxtını işğal etmək məqsədi davam edir. Çeçenistan Muxtar Respublikasının rəhbəri Kadrov bildirib ki, Rusiya təkcə Mariupol deyil, həm də paytaxt Kiyev və Ukraynanın digər şəhərlərinə doğru hərbi əməliyyatlara başlayacaq. Putinin qatı tərəfdarı kimi tanınan Kadrov paylaşdığı videoda Ukraynanın şərqindəki Lugansk və Donetsk vilayətlərini tamamilə azad edəcəklərini, sonra isə Kiyevi və digər şəhərləri ələ keçirəcəklərini iddia edib. Sizi inandırıram, geriyə bir addım da atılmayacaq. Kadrovun açıqlamaları Moskvanın Kiyevin işğal edilməyəcəyi ilə bağlı tezisinə ziddir və bu hazırda müharibənin real vəziyyəti ilə üst-üstə düşmür. Kreml dəfələrlə iddia edib ki, bütün Ukraynaya işğal olunmayacaq, amma artıq qərb cəbhəsi dağılıb. Sosial şəbəkələrdə həftələrdir bombardıman edilən Mariupolda Çeçen silahlılarının Ukrayna qüvvələrinə qarşı döyüşdüyünü əks etdirən çoxsaylı videolar yayılıb.